Azərbaycanlı iş adamı Fərhad Əhmədova məxsus Aznar şirkətinin rəhbəri dəyişilib. İş adamının qardaşı oğlu Teymur Fərəcoğlu Əhmədov şirkətin baş direktoru vəzifəsindən azad edilib. Onu bu posta Zeynullah Qurbanov əvəzləyib. Qeyd edək ki, bir müddət əvvəl Aznar şirkəti barəsində məhkəmə iddiası qaldırılmışdı. Belə ki, Türkiyə şirkəti olan Airland İqlimləndirmə Ticarət LTD-nin iddiasına görə Aznar sözgedən şirkətdən təsərrüfat üçün texnikalar alıb, lakin müqavilə üzrə ödənişlər olunmayıb. Məlumat üçün bildirək ki, Fərhad Əhmədov Aznar Müşahidə Şurasının sədridir. Forbes-in məlumatına görə o 1,7 milyard dollar sərvətlə Rusiya milyarderlərinin 2022-ci il üzrə reytinqində 49-cu pillədə yer alıb.